Xarkov şəhərində bu gün də gərgin döyüşlər davam edir. Səhər saat 6 radələrində şəhər zenit raket komplekslərindən və toplardan güclü hücuma məruz qalıb. Top və raket zərbələri nəticəsində Xarkov şəhərinin mərkəzi bazarının inşaat malları satılan hissəsi tamamilə sıradan çıxıb. Yol kənarında yerləşən ticarət köşklərinin qapı və pəncərələri tamamilə yararsız hala düşüb. Bundan əlavə şəhərin böyük supermarketlərindən birinə raket düşərək mağazanı yerlə yeksan edib. Habelə marketə yaxın əraziyə yerləşən yaşayış binalarına da ciddi ziyan dəyib. Hal-hazırda yenə də atışmalar davam edir. Şəhərdə xüsusi rejim təyin olunub, şəhər qeydiyyatında olmayan insanları şəhərə buraxmırlar. Təhinləyin ki, Xarkov şəhərində, həmçinin Kyiv şəhərində və Üzüm şəhərində də bu rejim davam edir. Ancaq Rus qoşunlarının göstərdiyi cəhdə baxmayaraq yenə də Xarkov şəhəri bizim ordunun əlindədir. Heç bir müdafiə xətti yarılmayıbdır və insanlara daim hər gün humanitar yardım edilir. Üzüm şəhərində də vəziyyət yenə gərgindir. Dünən yenə Üzüm şəhəri foqas bombaları ilə bombalanıbdır. Düşmən həm foqas bombalarından, həm fosfor bombalarından, həm də ki kasetli bombalardan istifadə edərək təkcə vayenli obyektləri yox, həm də mülki binaları və mülki evləri də bombardıman edir. Rusiya ordusunun Xarkova aramsız hücumlarına baxmayaraq görünən odur ki, şəhər hələ də yaşayır və burada yerləşən yerli qüvvələrin təslim olmaq kimi bir niyyətləri yoxdur. Açıq Şəhərimli Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşmaq üçün.